Tovuzda açıq sahələrdə yetişdirilən kartof məhsulunun yığımına başlanılıb. Yetişdirilən kartofun məhsuldarlığı ötən ilə müqayisədə bu il təxminən 20% artıb. Tovuzlu fermer Mahir Məhmədovun sözlərinə görə, məhsuldarlığın artmasına əsas səbəblərdən biri də Tovuz Agroistehsalat MMC tərəfindən gətirilmiş müasir texnika ilə kartofun tez və itkisiz yığılmasıdır. Ölkəmizdə olduğu kimi Tovuz rayonunda da kənd təsərrüfatının sürətli inkişafı diqqət mərkəzindədir. Biz xarici ölkələrdən yüksək məhsuldarlığı olan sortları gətirib bu ərazilərdə yetişdiririk. Bu il 6 sort deməli yüksək məhsuldarlığı olan kartof bitkisini gətirib bu ərazilərdə əkmişik. Bu il gördüyünüz kimi bu ərazilərdə yüksək məhsuldarlıq var. Deməli hər hektardan 35-40 sentner məhsul götürürük. Deməli ötən illərdə biz böyük itkilərlə üzləşirdik. Həm deməli bizim vaxt itkimiz olurdu, həm xərclərimiz çox çıxırdı. Gördüyünüz kimi hal-hazırda Tovuz rayonunun kartof sahələrində qızğın iş gedir. Fermerlərin sözlərinə görə bax bugün gətirilmiş müasir texnika vasitəsilə kartof itkisiz və keyfiyyətlə yığılaraq bir baş qablaşdırılır. Bizim fermer təsərrüfatımız kartofçuluqla məşğuldur. Belə ki, biz 70 hektar sahədə kartof əkmişdir. Həmin kartofun yığılmasında biz Belarusiya dövlətindən müasir kartof yığan aqregat texnikasını gətirdik. O texnikanın nümayəndələri ilə birlikdə biz öz sahəmizdə müayinədən keçirdik. O çox gözəl effekt verdi. Yəni, kartofun az bir müddətdə yığılmasını əldə elədik. Cəbir Məmmədov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.